Yanvarın 17'sinde Akademiyanın esas binasında Nizami Gəncəvi adına Edebiyat İnstitutunun 80 illik yubileyinə əsr olunmuş tədbir keçirilib. Öncə institutun nəşirlərindən ibarət sərgi nümayiş etdirilib. Yubiley tədbirini giriş sözü ilə açan Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə Edebiyat İnstitutunun Azərbaycan elminə verdiyi dəyərli töhfələrdən və milli ədəbi nümunələrimizin tədqiqi, öyrənilməsi və təbliği istiqamətindəki çox şaxəli fəaliyyətindən söhbət açıb. Nizami adına Edebiyat İnstitutu davamlı ənənələr və müasirləşmə yollarında mövzusunda məruzə ilə çıxış edən Amiyanın Vitse-prezidenti, Ədəbiyyat İnstitutunun direktoru akademik İsa Həbibbəyli 1933-cü ildə əsaslı qoyulan və ötən 80 ildə Azərbaycan filologiya elminin mərkəzinə çevrilən ədəbi elm məbədində milli mənəvi dəyərlərimiz, xalq folkloru, klassik və müasir ədəbiyyatın tədqiqi, nəşri və təbliği istiqamətində araşdırmaların aparıldığını, mühüm nəticələrin əldə edildiyini vurğulayıb. Bildirib ki, hazırda bütövlükdə akademiyada olduğu kimi Ədəbiyyat İnstitutunda da islahatlar aparılır. Müstəqillik dövrü Azərbaycan ədəbiyyatşünaslıq elminin dünya elmi ədəbi mühitində gedən proseslərlə əlaqəli şəkildə öyrənilməsi məqsədilə müstəqillik dövrü Azərbaycan ədəbiyyatı, Azərbaycan mühacirəti ədəbiyyatı, ədəbi tənqid şöbələri, nizamişünaslıq və füzulişünaslıq sektorları yaradılıb. Natiq həmçinin elmi qurumun beynəlxalq əlaqələrini perspektivlərindən danışıb. Tədbirdə təbrik nitqi ilə çıxış edən Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialının rektoru professor Nərgiz Paşayev bildirib ki, tarixin hər bir mərhələsində Azərbaycan ədəbiyyatı nümunələrində digər xalqlara məxsus dəyərlərə xüsusi diqqət və hörmətlə yanaşılmışdır. Yaxın və orta şərq mədəniyyəti ədəbiyyatımızın dahi simalarının yaradıcılığında öz əksini tapmış, orta əsrlərdə bütün fəlsəfi fikirlər, məktəblər məhz Azərbaycan ədəbiyyatı vasitəsilə dünyada tanınmışdır. Professor Nərgiz Paşayev zəngin ədəbi irsimizin daha geniş şəkildə tədqiqi və təbliğinin zəruriliyini də ifadə edib. Tədbirdə çıxış edən Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar, Humanitar və İctimai Elmlər Bölməsinin akademik katibi, akademiyanın müxbir üzvü Kamal Abdullah, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri, Amiyanın müxbir üzvü Nizami Cəfərov, dünya şöhrətli Azərbaycanlı alim Dr. Cavad Heyət, Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyinin direktoru, Milli Məclisin deputatı Rafael Hüseynov və başqaları yubiley münasibəti ilə Ədəbiyyat İnstitutunun əməkdaşlarını təbrik edib, onlara yeni elmi nailiyyətlər arzulayıblar. Sonda akademik İsa Həbibbəyli yubiley münasibəti ilə xarici ölkələrdən, eləcə də Azərbaycanın bir sıra ali təhsil ocaqlarından görkəmli mədəniyyət xadimlərinin ünvanladığı təbrik məktublarını səsləndirib. İlahə Cəbrayılova, Sənan Salmanov, Elm TV.